Alimlər Alzheimerla mübarizədə daha bir addım irəli atıb. Amerika Birləşmiş Ştatlarından olan molekulyar bioloqlar aşkar edib ki, APOE4 mutasiyası beynin dəstəkləyici hüceyrələrində P damcılarının əmələ gəlməyinə kömək edir ki, bu da Alzheimer xəstəliyinin inkişafının sürətlənməsinə gətirib çıxarır. APOE plazma və interstisial maye vasitəsilə orqanlar arasında lipidlərin daşınmasında mühüm rol oynayan apolipoproteindir. O, plazma lipoproteinlərinin əsas komponentidir və onların istehsalında, çevrilməsində və təmizlənməsində iştirak edir. Alimlərin bu tapıntısı Nature jurnalında dərc olunan məqalədə öz əksini tapıb. Bu yağ hissəcikləri beta-amiloid və digər zəhərli zülallara cavab olaraq beynin dəstəkləyici hüceyrələri olan mikroqliya tərəfindən istehsal olunur. Alimlər ümid edirlər ki, bu tapıntı Alzheimer xəstəliyi ilə mübarizə üçün yeni üsulların yaradılmasını gətirib çıxaracaq.